Paytaxtımızda daha bir möhtəşəm Cüdo bayramı. Bakı Cüdo fəlsəfəsini yaşatmaqda davam edir. Ümummilli lider Heydər Əliyevin xatirəsinə həsr olunan nüfuzlu böyük dəbilqə turniri yenə də ölkəmizdə keçiriləcək. Dünyanın ən güclü cüdoçularının nəfəs kəsən qarşı durmalarını izləmək üçün 10-12 mayda Heydər Əliyev arenasında keçiriləcək yarışa gəlin. Bu tarixi anların canlı şahidi olun.